Qala News.com saytı xəbər verir ki, Filippin prezidenti Rodrigo Duterte koronavirus pandemiyası səbəbilə hökumət tərəfindən tətbiq edilən karantin zamanı etiraz edənlərə hərbi silahlardan atəş açılmasına göstəriş verib. Məlumata görə, prezident Quezon City şəhərində bir neçə yoxsul vətəndaşın hakimiyyətdən əhaliyə koronavirusa qarşı lazımi ərzaq, dərman və fərdi qoruyucu vasitələrin paylanmasını tələb edərək etiraz aksiyası keçirməsindən sonra belə sərəncam verib. Polisə və orduya əmr edirəm, həyatınıza təhlükə yaradan münaqişə və ya davadalaş varsa onları törədənlərə atəş açın deyə ölkə başçısı qeyd edib.